Samux rayonunda suvarma suyunun yaxşılaşdırılması ilə bağlı Prezident İlham Əliyevin sərəncamının icrası uğurla həyata keçirilir. Artıq rayon ərazisində daha bir subartezyan quyusu qazılaraq istifadəyə verilib. Qiyaslı kəndində əhalinin suya olan tələbatını yaxşılaşdırmaq üçün yeni subartezyan quyusu hazır vəziyyətə gətirilib. Quyudan istifadə etməklə daha 50 hektara yaxın ərazinin suvarılmasının yaxşılaşdırılması tam təmin ediləcək. Bizim gördüğünüz əkin sahəndə çətinliyimiz var idi, su ilə bağlı. Yaxınlardan vuruldu, cənab prezidentə təşəkkür edirik. Su varsan burada vuruldu. İndi sudan çoruq çəkmişik, əkin sahələrimizi suyacaq. Məlumat üçün bildirək ki, cari il üçün Samux rayonunda 15 yeni subartezyan quyusunun qazılması nəzərdə tutulur. Sözü gedən quyular əsasən suya daha çox ehtiyacı olan ərazilərdə qazılır. Suvarmanın yaxşı olmayan hissələrində biz görürük onları. Hər hansı yerdən ki şikayətlər gəlir, biz yerində araşdırırıq. Baxırıq ki, lazım olan yerlərdə subartezyan quyusunun qurulması lazımdır. Həmin ərazilərə təkliflər verir ki, subartezyan quyusu vurulsun. Ölkənin aqrar rayonlarından olan Samuxda suvarmaya olan ehtiyacı yaxşılaşdırmaq üçün 2019-cu ildə də bu quyuların qazılması təmin edilib. Ümumiyyətlə, hər il rayonların suvarılmasının yaxşılaşdırılması üçün dövlət başçısı tərəfindən sərəncamlar imzalanır. Mirqəmər Mənsimova, İlham Məmmədov, Səs TV, Samux.